Xəbər verildiyi kimi, Türkiyəli iş adamı Acun Ilıcalı ötən gün uzun müddətli birlikdə olduğu sevgilisi Ayça Çağla Altunkaya ilə evlənib. RTV Qafqaz Info istinadən xəbər verir ki, Esma Sultan Palasında baş tutan toy mərasimində bir çox məşhur simalar iştirak edib. Onlar arasında Ebru Gündəş, Əsər Berfu Yenənlər, Fənərbaxçanın prezidenti Ali Koç, komandanın baş məşqçisi Jose Mourinho, Hülya Afşar, Ezgi Mola, Murat Boz, Seyda Sayanın oğlu Oğulcan Engin və sevgilisi İlayda Alişan, komedyen Hasan Can Kaya, Demet Akalın, Mesut Özil Amine Gülsə Cütlüyü, Sergen Yalçın və s. kimi tanınmışlar olub.